Salam, Real Interview efirdədir. May ayının 12-sində və 13-də Heydər Əliyev Fondunun təşkilatçılığı ilə Şuşada Xarı Bülbül Musiqi Festivalı təşkil olundu və bu festivalın təəssüratlarını bölüşmək üçün hazırda bizim həmsöhbətimiz, Real Interview-nin qonağı şairə, musiqiçi Zəhra Bədəlbəylidir. Zəhra xanım, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Xoş gördük sizi. Xoş oldum. Festivaldan bir gün sonra görüşürük və şübhəsiz ki, təəssüratlarınız, o yaşadığınız hisslər böyükdür, hüdudsuzdur. Bu təəssüratları, bu hissləri tamaşaçılarımızla bölüşmənizi istərdik. Böyük məmnuniyyətlə çalışaram onları ifadə edeyim. Amma əsas doğrudan, ifadə etməkdir, bəli. Bəli, doğrudan da çox çətindir ifadə eləmək. Çünki elə bil ki, bir yuxunun içində idik həmən günlərdə və inanılmaz dərəcədə orada hər şey çox təsirli idi və festivalın özü, festival proqramı çox təsirli olmuşdu və inanın ki, orada hər kəs konsertin sonunda biz görüşəndə görürdük ki, hər kəs ağlayırdı. Bütün konserti biz ağlayırdıq. Aha. Niyə görə? Çünki bu həm sevinç, həm biraz kədər, həm də o gözlənti, göz yaşları olmuşdu bizdə və doğrudan da Şuşada olmağımız hər kəsə kim zəng vururdu deyirdi ki, Şuşadayam və onu deməyi də bir nağıl kimi bir səslənirdi. Amma artıq bu həqiqətdir və biz bununla artıq yaşayırıq və içimizdə olan o hisslər, orada da çox qarışıq hisslər olmuşdu, amma doğrudan da yəni inanılmaz dərəcədə xoşbəxtlikdir oradan. Zəhra xanım, bax, şairəsiz, musiqiçisiz. Sizin bax yaradıcılığınızda deyək, sizin mədəniyyətə baxış bucağınızda deyək, bu səfərdən sonra, ümumiyyətlə Şuşanın qayıdışından sonra və bu böyük bir festivaldan sonra nələr dəyişə bilər, nələri dəyişəcəksiniz? Yəni, özünüz də belə deyək, gəncsiz, yəni yaradırsınız, yaratmaq niyyətləriniz böyükdür. Nələr dəyişəcək Zəhra Bədəlbəylinin mədəniyyətə baxışında, tutaq ki, musiqiyə baxışında, şeirə baxışında? Əslində mənim bir neçə şeirim var Şuşaya aid olan, Qarabağa aid olan, həm rus dilində, həm ingilis dilində, həm əlbəttə ki, Azərbaycan dilində və onların o şeirlərin mətnində əlbəttə ki, hansısa kədər belə deyim, notları var və çox istərdim ki, o kədər artıq olmasın. Nəinki mənim yaradıcılığımda, digər yaradıcı insanların əsərlərində o olmasın artıq və daha belə deyim, daha xoş, daha xoşbəxtlik olan nikbin hissləri, deyək də. Bəli, nikbin belə hissləri biz orada o yaradıcılığın içində göstərək və onunla bölüşək və məncə o da olacaq bizim yaradıcılığımızda və orada oturarkən o musiqi, bizim musiqimizi dinləyərkən mən çox dərin hissləri keçirdirdim. Çünki bütün səhnədə iştirak edən musiqiçilər uşaqlıqdan bəri dost elədiyim, hansısa bizim müəllimlərimiz və onlar hər dəfə biz hansısa o musiqi parçasını, əsərini keçəndə, hansısa ifa eləyəndə Bakıda biz həmişə onunla bərabər demişdik ki, bunu misal üçün Üzeyir bəy yazmışdı və əlbəttə ki, Üzeyir bəy Şuşalıdır. Misal üçün biz həmişə ona Şuşaya bağlılığı bilirdik və onu hiss eləyərək ifa eləyirdik və onu orada qulaq asanda əlbəttə ki, hansısa layihələrimin ideyaları, hansısa əsər yazmaq istədiyim əsərləri daha digər tərəfdən gördüm və çalışacağım ki, yaxın zamanda o əsərləri daha tez zamanda yazım və onlar əsasən şeir olacaq, yoxsa musiqi olacaq, yoxsa başqa nəsə fikrinizdə var? Fikrimdə əslində bir kitabdır. Aha, kitab yazmaq istəyirsiniz. Bəli, kitab yazmaq istəyirəm və onu artıq başlamışam.
ingilis dilinde olacak, bizim Aha. tariximize aid olacak ve çok isterdim ki bazı məqamları yine de Şuşaya gidip orada yazım. Çok isterdim onu. Bak, bir musikiçi olarak siz yəqin ki konsert gala konsertin o programına yani ki bir nəzərdən keçirdiniz, bir musikiçi olarak öz süzgəcinizdən keçirdiniz ve həmin o programa istəyərdik biraz toxunaq. Çünki orada Qarabağ şikəstəsi möhtəşəm səsləndi. Azərbaycan mahnısı Müslüm Maqamayevin. Sonra orada Fərhad Bədəlvəli ilə Murad Gözəlzadənin dueti, dəniz kompozisiyası. Yəni, gəlin biraz bu programdan danışaq. Programın rəngarəngliyindən danışaq. Çox rəngarəng oldu və məncə hər bir əsər belə seçilmişdi ki, hisslər elə bil ki, bir-birini tamamlayırdı və onu bütün əsərlər orada səslənəndə tam başqa təsirat bağışlayırdı. Çünki əlbəttə ki, qapalı yerdə, Bakıda biz onları dinləyəndə bizim musiqimizdir. Yəni ona bir mənalı çox dərin yanaşırıq, amma orada səslənməsi tam başqa cürə. Elə bil ki, yeni əsər eşitmişdik. Qarabağ şikəstəsi səslənəndə inanırsınız ki, yəni Eyfariyada idik. Hamımız orada Eyfariyada idik və Alim müəllim onu ifa eləyəndə birdən cənab prezident göstərdi ki, qartal gəldi. Böyük bir qartal başladı fırlanmağa. Elə bil ki, mənə elə gəldi ki, o qartal hansısa çoxdan eşitmək istədiyi darıxmışdı o səs üçün və gəldim, bilmirəm, yəni mənə belə gəldi və ümumiyyətlə, əlbəttə ki, Fərhad Bədəlbəylinin orada öz əsərlərinin ifa eləməsi çox təsirlidir, doğrudan da çox təsirlidir, çünki onu yazanda o insan Şuşanın həsrətində idi. Ava Maria ümumiyyətlə, Bəli. Ava Maria əsəri də o bizim bütün, belə deyim, kədərlə yaşayan analar, şəhid anaların kədərini də ifadə eləyir. Yəni, o hisslər çox qarışıq olmuşdu dediyim kimi, amma çox yüksək hisslərdir, yüksək dərəcəli hisslərdir. Aha. Bax, siz özünüz sosial şəbəkələrdə kifayət qədər izləyiciləriniz var, paylaşım edirsiniz. Bax, bu ümumiyyətlə Şuşa Musiqi Festivalı ilə bağlı hansı reaksiyalar oldu sizin, tutaq ki, əcnəbi əmkarlarınızdan, ya kimlərsə nəsə yazıb maraqlanırdı, soruşurdu. Şübhəsiz ki, yəqin ki, bu olub. Çünki indi nəzərə alaq ki, sosial şəbəkələr əsrindəyik və informasiya kifayət qədər sürətlə yayılır. Zəhrə Bədəlvəli, bax, bu prosesi necə izlədi öz sosial şəbəkə akkauntlarından, hesablarından? Əslində çox yaxşı qarşılandı və mənim çoxlu dostlarım var. Maraq əsas oldu. Bəli, Aha. maraq çox böyük oldu və digər ölkələrdə yaşayan həm soydaşlarımız, amma xarici dostlarımız onlar çox belə müsbət qarşıladı və gördülər ki, doğrudan da Şuşa şəhərində bu qısa zamanda mühtəşəm bir festivalın təşkil olması əlbəttə ki, onları da valeh etdi və onlar başladılar, çox gözəl sözlər yazmışdılar və hətta Eurovision fanatları yazmışdı mənə ki, maraqlıdır bu məqam geri gəlmişkən. Bəli, ki nə yaxşı olardı ki, Şuşada Eurovision olsun, o da maraqlı olar, niyə də yox. Bir il olsun ki, orada Eurovision da keçsin, biz yenə də qalib olaq. Hətta bir söz də sizə deyim, bugün Eurovision qalibliyi günü 10 il ötür Bəli. Və bu günlər doğrudan da çox belə rəmzi günlərdir bizim üçün və mən inanıram ki, bu festival gələcəkdə beynəlxalq festival olacaq və orada Şuşalı insanlar çox idi, Şuşadan 30 il bundan öncə Şuşanı tərk edən Şuşalılar və onlar xatırlayırdı necə o festival keçmişdi. Xarı bir kifayət qədər məşhur bir festival olubdu bəli Qarabağda. Bəli, bəli və onlar xatırlayırdı ki, belə olmuşdu, bu belə olmuşdu. Amma əlbəttə ki, indi bu zamanda, bu müəssir zamanda
həm də bizim yəni imkanlar çoxdur ki, bunu daha geniş şəkildə keçirdək və mən inanıram ki, doğrudan da beynəlxalq səviyyədə o olsa, çox möhtəşəm olacaq və artıq bu insanlar hansılar ki gördülər sosial şəbəkələrdə paylaşımları, onlar artıq istəyir Şuşaya gəlsinlər. Aha. Çox yazmışdılar ki, nə maraqlı yerdir, biz də orada olmaq istərdik. Bax, gələn il siz Avroviziyanı qeyd elədiniz. Tutaq ki, gələn il bizim orada təmsil olunmağımız, yəni bu təmsilçilikdə Azərbaycanı təmsil edəcək musiqi və onun mahnının sözləri deyək. Məhz bax, bu son hadisələrə, Şuşaya həsr olunsa sizcə, varmı belə bir fikir, yəni belə bir təklif verilibmi Azərbaycandakı gələn il məhz Qarabağ, Şuşa təbliğ olunsun? Əslində, Eurovision-da orada belə, yəni, qaydalar çox sərtdir. Aha. Heç bir, belə deyim, siyasi mövzular olmamalıdır. Siyasi yox, amma mədəni baxımdan bəli, deyək. Bəli, amma mən sizə deyim ki... Xarı Bülbül məsələn. Bəli, Xarı Bülbüldən mahnı olsa... Siz çox düz buyurdunuz. Xarı Bülbüldən misal üçün mahnı olsa, heç kim heç nə deyə bilməz və əlbəttə ki, bu bizim rəmzimizdir, bizim mədəni paytaxtımızın rəmzidir. O olsa, çox yaxşı olardı. Mən misal üçün məmnuniyyətlə sözlər yazardım. Aha. Mən indidən artıq, belə deyək ki, təkliflərinizi verirsiniz. Bəli, olsun. Zərə xanım, təşəkkür edirik. Doğrudan da çox belə gurur dolu hissləri danışırsınız və mən hiss edirəm ki, onları sözlə ifadə edə bilmirsiniz. Çox çətindir, doğrudan da. Biz sizə təşəkkürümüzü bildiririk. Mən belə xoş hissləri, təəssüratlarınızı tamaşaçılarımızla bölüşdüyünüz üçün və sizə də fəaliyyətinizdə uğurlar diləyirik. Çox sağ olun, sizə də uğurlar olsun. Təşəkkür edirik. Qeyd edək ki, Real İntervyunun həm söhbəti şairə, musiqiçi Zəhra Bədəlvəli idi. Belə ki, biz may ayının 12-sində və 13-də Şuşada təşkil olunan Xarı Bülbül Musiqi Festivalının ümumiyyətlə təəssüratlarından və ümumiyyətlə orada yaşananlardan, qala konsertin proqramından danışdıq. Təşəkkür edirik, salamat qalın.